Herkese yeni bir videoyla salam. Çoxdan da gözlədiyiniz videonu artıq və nəhayət bugün düzəldib sizinlə paylaşıram. Bildiyiniz kimi mən övladıma dəstəksiz yuxu təlimi vermişəm və bu sürəcdə yaşadıqlarım, ümumiyyətlə dəstəksiz yuxu barədə sizə məlumatlandırmaq istəyirəm. Bir köməyim dəyərsə körpələrə və ən əsası analara bir köməyim dəyərsə nə xoş mənə. İndi isə keçək videomuza. İlk danışmaq istədiyim mövzu yuxu təlimi körpəyə nə zaman verilməlidir? Yuxu təlimi körpələrə yaxşı olar ki 5 aydan sonra verilsin. Səbəbi ondan ibarətdir ki, bildiyiniz kimi ilk 3 ay körpələrin yuxusunda biraz dəngəsizliklər olur. İlk 40 gün gecə və gündüz səhv salma prosesi baş verir. Niyə 4 ayında yox və ilk 3 ayda yox? Çünki ilk 3 ayda bildiyiniz kimi uşağın bu dünyaya adaptasiya prosesi gedir. Köp qaz problemləri, yuxusuzluq, hər şey ola bilər. Ona görə ilk 3 ay uşağa yuxu təlimi vermirik. Düzdür, sağlam yuxunun təməllərini ilk 3 ayda da qoya bilərik. Sadəcə, həmin vaxtı biz yuxu təliminə başlasaq və alınmasa, bizim özümüzə qarşı inamsızlığımız yaranacaq və yaxşı olar ki, elə 5-ci ayda başlayaq. Bildiyiniz kimi, 4-cü ayda yuxu geriləməsi zamanıdır və bu 21 gün davam eləyir. Və yaxşı olar ki, 5 ay tamamından sonra siz dəstəksiz yuxuya başlayasınız. 2. Böyümə və kriz həftələri və yuxu geriləməsi nədir? Böyümə və kriz həftələri hansı ki, UZİ tarixi ilə götürülür. Məsələn, UZİ tarixinə görə körpənin təxmini doğum tarixi əsas olaraq götürülür burada. Bunun hesablanmanın qaydasını isə sizə bu videoda göstərəcəm. Hə, məsələn, bizdə 19-udur. 19 Haziran təxmini doğum tarixi. Elə bir ki, Google'a birinci yazıram ki 19 Haziran'dan kaç gün geçti. Onsuz da Google çıxardır qabağıma. Məsələn, bizdə çıxdı 182 gün. 182 günü də məsələn 182 gün kaç hafta? Daha sonra internetdə hər yerdə tapa bilərsiniz ki böyümə həftələri hansı həftələrdir. Yəni ona baxıb bilə bilərsiniz hansı ki uşaq həmin vaxtlarda dirənir, yatmaq istəmir, yuxarılıqlarını aça bilər, dəstəyinə əvvəlki dəstəyə qayıda bilər. Uşağın böyümə və kriz həftəsini sırf UZİ ilə hesablayırlar. Yəni, UZİ-də göstərilir, məsələn, təxmini doğum tarixi. Onunla hesablayırlar. Siz də ona baxıb bilə bilərsiniz ki, uşağın təxmini doğum tarixi ilə böyümə və kriz həftələr üst-üstə düşür həmişə. Yuxu geriləməsi. Körpələrdə bildiyiniz kimi yuxu geriləməsi də baş verir. Yuxu geriləməsi 4, 8, 10, 12... və 18-ci aylarda baş verir. Yuxu geriləməsi 21 gün davam edə bilər. 21 gün körpənin gündüz və gecə yuxularında problemlər yarana bilər. Bundan narahat olmursunuz. Yuxu geriləməsi bitdikdən sonra körpələr çox yaxşı bu rejimi olur. Əvvəlki yuxusuna nisbətən daha yaxşı olur. Yəni, bu dönəmi çalışdığınız qədər problemsiz, rahat həll eləməyin yollarını düşünün. Çünki bu keçici bir dövrdür və bundan sonra hər şey daha yaxşı olur. Üçüncü danışmaq istədiyim mövzu yatma və durma saatlarıdır. Körpənin səhər durma saatı və axşam yatma saatını siz əvvəlcədən yoluna qoymalısınız. Məsələn, deyək ki, körpə saat onda dura bilməz. Çünki bu, onun böyüməsinə çox mənfi təsirlər eləyə bilər. Körpə saat 7-8 arası, maksimum saat 8-də artıq oyanmalıdır. Axşam isə saat 8-9 arası, ən gecə 9-da artıq yuxuda olmalıdır. Bunun səbəbi isə həmin saatlarda saat 8-dən gecə saat 2-yə kimi uşaqda fiziksəl böyümə, saat 2-dən səhər saat 6-yə kimi isə körpədə beyinsəl gelişim baş verir və bu saatlarda körpə yuxuda olmalıdır ki, bu hormonlar körpəyə daha yaxşı təsir etsin. Ona görə bu saatları çalışdığınız qədər ilk yuxu təliminə başlayanda yatma və durma saatlarınızı mütləq olaraq birinci düzəldəsiniz. 4. Gündüz və gecə yuxusu. Neçə saat, neçə dəfə. Bu, əslində qalanda aylara uyğun olaraq fərqlənir. Mən bundan sonraki cədvəldə sizə aylara görə uşaq neçə dəfə yatmalıdır, onu göstərəcəm.
bəzi aylar olur ki, həmin yuxuların sayı azalır. Məsələn, körpə 3 dəfə yatırdısa, artıq 2 dəfə yatır. Bunu sizə özü işarələrlə göstərəcək. Gündüz yuxuları çalışdığımız qədər 1 saat, 1 saat 15 dəqiqədən çox olmamalıdır. Yuxu məsələn 3 dəfə deyilibsə, hamısı 1 saat 15 dəqiqə olmalıdır. Ondan artıq olmamalıdır ki, bu da körpənin çox yatmağı onun gecə yatmaması ilə nəticələnə bilər. 5. Beşinci danışmaq istədiyim mövzu və anaların ən yaralı yeri olan son gündüz yuxusudur. Son gündüz yuxusu nədir? Körpə həmin saatdan sonra yuxuda olmamalıdır ki, gecə yuxusuna yaxşı gedə bilsin. Bundan sonraki cədvəldə də onu paylaşacağım sizinlə. Və siz bu saatlardan sonra körpəni qəti yatızdırmırsınız. Ola bilər ki, böyük uşaqlar, məsələn deyək ki, 6 aylıq, 7 aylıq uşaqlar saat 17:30-dan sonra biraz da yatmaq istəsinlər. Onda biz onlara 20-30 dəqiqəli şəkərləmə etdirə bilərik. Amma bundan artıq olmaz ki, bu gecə yuxusuna da təsir eləyəcək. Uşaq gecə yuxusuna gec getmiş olacaq. Daha sonra bizim yuxu təlimində diqqət etməli olduğumuz bir məsələlərdən də biri odur ki, oyaq qalma saatlarıdır. Oyaq qalma saatlarına mütləq biz əməl etməliyik. Uşaq ilk doğulduğu vaxtlarda 30 dəqiqə, 45 dəqiqə arası oyaq qala bilir. Amma bu getdikcə artır. Bu körpənin özü artırmalıdır. Biz körpəni çox oyaq saxlamamalıyıq. Əgər onun yatma saatları və ya oyaq qalma saatı tamam oldusa, biz körpəni yuxuya aparmalıyıq. Biz yuxuya aparmayanda nə olur? Körpədə adrenalin hormonu daha da yüksəlir və körpə heç yatmaq istəmir. Ona görə oyaq qalma müddətlərinə mütləq fikir vermək lazımdır və bundan sonraki cədvəldə sizə oyaq qalma saatlarını da göstərəcəm. Altıncı mövzumuz isə yuxu işarələri. Bəzən olur ki, körpə oyaq qalma saatini tamamlayana yaxın bizə yuxu işarələri verir. Məsələn, əsniyə bilər, daha sonra gözlərini ovuşdura bilər, qulağını çəkə bilər, saçlarını çəkə bilər. Artıq xarici mühitə marağı azala bilər, oyuncaqlarla oynamamaya bilər, donub gözləri bir yerdə qala bilər. Bunda o deməkdir ki, körpənin artıq yuxusu gəlir və biz onu yuxuya aparmalıyıq. Bu, körpənin bizə verdiyi yuxu işarələridir. Ən axırıncı yuxu işarəsi isə artıq ağlamaqdır. Biz çalışmalıyıq ki, körpənin ilk yuxu işarələrində onu yatmağa aparaq, çünki ağlamaq ən son həddir. 7-ci mövzumuz yuxu rutini və yuxu dostu. Nədir yuxu rutini? Körpənin gündüz və gecə yuxularından əvvəl etdiyimiz bir prosesdir. Yuxu rutini gündüzlər nədən ibarət ola bilər? Məsələn, körpənin əynini bir qat soyundurmaq, pampresini dəyişmək və ona həzin bir musiqi ilə gündüz yuxusuna aparmaq. Bu, bizim gündüz rutinlərimiz ola bilər. Axşam isə körpəyə ilıq bir duş aldırmaq, daha sonra masaj etmək, ondan sonra həzin bir musiqi altında körpəni yavaş-yavaş geyindirib yuxuya hazırlamaq. Bu da bizim gecə rutinimiz ola bilər. Bəs yuxu dostu nədir? Yuxu dostu körpənin öz əmziyi ola bilər və ya hər hansısa bir aldığınız yumuşaq oyuncaq, burada mütləq pambıq olmağına diqqət göstərin. Bu, yuxu dostunun başqa oyuncaqlardan fərqi ondan ibarətdir ki, körpə gün boyu həmin oyuncaqla oynamır, sadəcə yuxu zamanları gələndə körpəyə bir işarə vermək üçün bu yuxu dostundan istifadə edirik. Onu artıq körpənin yanına gətirəndə körpə özü bilir ki, artıq yatma zamanıdır və biz bu işarəni vermiş oluruq körpəyə. Əmziyi də eynindən, ancaq yatandan yatanı körpəyə vermək olar ki, bu da onun yuxu dostu seçmiş olur və körpə gün boyu əmzi istəmir, sadəcə yatdığı zamanlarda əmzi istəyir. 8-ci mövzumuz isə körpənin otağı, həmin otağın temperaturu, qaranlıq və işıqlı olması, sakit və səsli küylü olmasından ibarətdir. Otağın temperaturu 20-22 dərəcə arasında olmalıdır. Nə çox isti, nə də çox soyuq olmalıdır. Çünki isti olduqda körpə və ya soyuq olduqda körpə rahat yata bilməyəcək. Və bu da körpənin rahat yuxuya getməsinə mane olacaq. Daha sonra otağın gündüzlər
beraber qaranlıq olmasına diqqət etməliyik. Çünki yuxu hormonları daha çox qaranlıq otaqda daha yaxşı ifraz olunur və körpənin yuxusu daha çox olur. Əgər körpəni işıqlı bir yerdə yatıstırsa, görəcək ki, o artıq oyununda yenə də halsız və bitkin oyanır yuxudan və yuxudan doymamış olaraq oyanacaq. Ona görə yaxşı olar ki, gündüzlər də maksimum qaranlıq otaq uşaq üçün hazırlayasız. Keçmişdən bizə gələn bir məsələ var ki, körpəni səsdə küydə yatızdır, o səsə öyrənsin, sakitçilikdə yatmasın, sonra sənə problemi törədəcək, problem yaranacaq. Səsə qoy, uşaq yatanda televizorun kodunu çox ver. Təbii ki, biz bu məsələlərə bu dövrdə riayət eləmirik. Çünki körpə sakit bir mühitdə yatmalıdır. Biz necə özümüz yatanda sakitçilik, qaranlıq istəyiriksə, körpə də eyni ilə. Körpənin səsdə küydə yatması onun beyninin sakitləşməməsi ilə nəticələnəcək və yenə eyni problemlə qarşılaşacaq ki, körpə yuxudan durduqdan sonra belə yenidən yuxuya getmək istəyir, yenidən yatmaq istəyir. Ona görə yaxşı olar ki, körpənin yatdığı otaq qaranlıq, sakit, loş bir ortam olsun ki, körpə yuxuda daha çox qalsın. 9-cu danışmaq istədiyim mövzu yataqdır. Görə yaxşı olar ki, ilk 3 yaşına kimi körpənin başının altına yastıq qoymayasınız. Düz bir zəmində nə çox sərt, nə çox yumuşaq bir yerdə körpəni yatıstırasınız. Üzərini çox qalın örtmürsünüz. Çalışdığınız qədər yuxu tulumlarından istifadə edə bilərsiniz. Yuxu tulumu Trendyol'dan və ya başqa bir saytlardan əldə edə bilərsiniz. Yuxu tulumu toqlarına görə dəyişir. Yuxarısından oyuncaqlar asılmalı deyil. Çünki körpə yatağına gələndə artıq bilməlidir ki, bura oynamağa yox, yatmağa gəlir. Ona görə çalışdığınız qədər uşağın diqqətini cəlb edəcək şeyləri yataqdan uzaq etməlisiniz. Yatağın kənarlarını isə çalışdığınız qədər çox örtməyin ki, körpə rahat nəfəs ala bilsin. Buna da mütləq diqqət eləməlisiniz. Bu da yuxuya təsir edən amillər arasında. Daha sonra və anaların ən yaralı yeri 10-cu dəstək. Dəstəyimiz nədir? Dəstəklər fərqli ola bilər. Məsələn, ayaq, qucaq, sinə dəstəyi, biberon, əmzik. Bunlar hamısı dəstək sayılır. Ayaq dəstəyini tək gitməyin qaydasını sizə indi öyrədirəm. Deməli, ayaq dəstəyini necə tərk etmək lazımdır? İndi onu sizə göstərəcəm. İlk gün yəqin ki, hamımız belə-belə yerləyirik. Birinci sürətimizi azaldırıq, daha yavaş-yavaş yerləməyə başlayırıq. 3 gün, 1 həftə yerləmə sürəti ilə davam edirik. Daha sonra yerlə, dur. Yerlə, dur. Məsələn, 10-a kimi saya bilərsiniz ilk gün. 10-a kimi sayırsınız. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 və saxlayırsınız. Əgər körpə mızıldanırsa yenidən bir də. Yox, əgər mızıldanmırsa, artıq yuxudadırsa, ayaqlarımızı açıb körpəni yerinə uzadırıq. Yox, əgər yenidən mızıldansa, belə davam edirik. Daha sonra həmin gün saniyələri başlayırıq azaltmağa. Məsələn, deyək 10 saniyə idi. Zərzi gün bunu 8 saniyə edirik. Ondan sonraki gün, məsələn, 5 saniyə edirik və bu getdikcə azalır. Ayaq dəstəyi ən asan tərk edilən dəstəklərdən biridir. Ona görə ümidinizi üzməyin. Yəni, ayaq dəstəyini belə tərk edə bilərsiniz. Daha sonra qucaq dəstəyi. Qucaq dəstəyi ən çətin tərk edilən dəstək olaraq bilinir. Çünki körpə hər narazı olanda, narahat olanda ananın qucağını istəyir. Ananın qucağında yatmaq istəyir. Ona görə qucaq dəstəyi, məsələn, bizə də dəstək qucağı idi. Amma mən bunu çox çətinliklə tərk etmişəm. Daha sonra sinə dəstəyi. Körpə ola bilər ki, sinədən süd içə-içə yatmaq istəsin. Amma süd içdikdən sonra biz mütləq onu sinədən ayırıb, daha sonra quş-quş-quş dəstəyi ilə yerinə qoyuruq. Yəni, bunda artıq o körpədə sinə dəstəyi olmur, sinə dəstəyi yaranmış olmur və bu da körpənin daha rahat yatması ilə nəticələnir və ya biberon dəstəyi ola bilər. Körpə biberonla simes içə-içə yuxuya geçsin, daha sonradan oyansın, təzdən bir də biberon istəsin. Bu artıq dəstək olmuş sayılır. Körpənin yeməyini yaxşı olar ki, körpə oyaq qalma müddətində verəsiniz ki, körpə yatana yaxın artıq biberonla bəslənmək istəməsin. Və əmzik dəstəyi. Əmzik dediyi yuxu dostu kimi körpəyə təklif edə bilərik. Yəni, uşaq yuxudan oyandıqdan sonra əmziyi ağzından götürürük və bu artıq onda
dəstək olaraq qalmır. Bəzi körpələr olur ki, gecələr əmziyə görə oyanırlar. Biz onda onları təzən yuxuya qaytarmalıyıq. Onlar sadəcə yuxuya qayıda bilmirlər deyə yuxuya qayıdacaq başqa bir üsullar arayırlar. Yəni burada da biz yenidə körpənin yanında olmalıyıq. 11-ci mövzu isə keyfiyyətli yuxudur. Keyfiyyətli yuxu nədir? Uşağın keyfiyyətli yuxu yatması üçün nə etməliyik? Oyun. Gün boyu körpəmizlə maksimum dərəcədə ilgilənməliyik, belə deyək. Körpənin yanında olmalıyıq, ona sevgimizi göstərməliyik. Yəni gün boyu körpənin tam təmin etməliyik hər mövzuda. Daha sonra hava, mütləq hər uşaq, 40-ı çıxmış, çıxmamış körpələr belə havada olmalıdırlar. Hava körpənin yuxusuna çox yaxşı təsir eləyir. Bir məsələ də var, hava dəyən uşaq yatar. Ona görə çalışdığımız qədər körpəni havada olmalıyıq. Bol-bol oksigen qəbul etməlidir ki, bu da onun yuxusuna çox əla təsir edəcək. Daha sonra kitab. Körpəyə hər hansısa bir kitab oxuya bilərsiniz. Gecə yatmamışdan əvvəl bu da sizin bir yuxu rutininizin əlavəsi ola bilər. 12-ci mövzu isə mən dəstəksiz yuxuya nə vaxt keçdim, necə keçdim, onun haqqında olacaq. Mənim dəstəksiz yuxu maceram əslində qalanda ilk 3 ayından başlamışdı. Mən dəstəksiz yuxu təliminə qoşuldum, amma heç özümə inanmırdım deyə bu təlimi heç yerinə yetirmirdim, edə bilmirdim çünki. İlk öncə bunu sizə tövsiyə edirəm ki, siz körpəniz yox, siz nə vaxt hazır olsanız həmin vaxtda yuxu təliminə başlayın. Çünki ana həqiqətən çox səbirli olmalıdır bu mövzuda. Mən səbri özümdə 5 aydan sonra tapdım. 5 aydan sonra artıq istər-istəməz körpə ağırlaşmışdı və mən artıq onu qucağımda yatıstıra bilmirdim. Gecə dəfələrlə bu dəstəyə görə oyanırdı. Oyanırdı, sadəcə ağlayırdı, qucağıma alırdım, yenidən yatırdı. Və burada dəstəksiz yuxuya keçməmişdən əvvəl körpə özü də mənə artıq işarələr verirdi. Necə işarələr? Məsələn, mən artıq körpəmi qucağıma aldığım kimi körpə yatırdı və mən artıq bilirdim ki, bu körpə dəstəksiz yuxuya hazırdı. Ona görə mən yavaş-yavaş dəstəksiz yuxuya başladım. İlk öncə dəstəksiz yuxuya başlayanda gecə yuxularından başlamaq lazımdır. Oyaqqalma müddəti tamamlandıqdan sonra körpəni yerimə apardım və yanında uzandım, öz yanımda yatdı. Bizə gecə yuxusuna keçmək çox da çətin olmurdu. Ən çətin olan gündüz yuxuları idi. Gündüz yuxularında isə ilk gündüz yuxusunu sizinlə bölüşürəm. Təbii ki, bu normal bir haldır. Çünki körpə birdən-birə öyrəşdiyi bir dəstəyi tərgidir. Ona görə ağlamağı, çığırmağı, təbii ki, körpə göyərirsə, artıq biz onu qucağımıza götürüb sakitləşdirməliyik. Yatır qaldır metodu ilə biz onu sakitləşdirməliyik. Körpəyə maksimum sevgimizi verməliyik. Ona xatırlatmalıyıq ki, biz onun yanındayıq. O rahat olmalıdır. Yuxu təlimi o demək deyil ki, biz körpəni ağladırıq. Sadəcə bu həm körpə üçün, həm ana üçün çox yaxşı bir metoddur. Birinci, mən sandalye metodundan istifadə etdim. Nədir sandalye metodu? Körpənin beşiyinin yanına bir stol qoydum. Özüm də orada əyləşdim. Körpəyə maksimum yaxın oldum. Körpə məni yanında hiss elədi. Daha sonra oyaqqalma müddəti tamamlandıqdan sonra körpəni yerinə uzatdım. Yerinə uzatdıqdan sonra əlimlə onu quş-quş-quş sakitləşdirməyə çalışdım. Təbii ki, yenə də qarşı durmalar oldu, yenə də yatmaq istəmədi, yenə də qucağı istədi. Amma mən qərarlıydım bu mövzuda. Mən buna neçə dəfələrlə cəhd eləmişəm və pes etmişəm ki, yox, alınmır, mən eləyə bilməyəcəm. Özü nə vaxt hazır olarsa onu da edərəm. Amma gördüm ki, bu artıq körpənin özünə də pis təsir edir. İlk gündüz yuxumuza da belə ağlaya-ağlaya keçdik. Daha sonra ikinci gündüz yuxusunda gözləmədiyim bir şey baş verdi və yerinə qoydum, sadəcə öpdüm, oxşadım, puş-puşladım və yatdı. Heç qarşı durma olmadı. Daha sonra üçüncü yuxusunda da eynən qışqırmağa,
Yani onu götürməyimi istədi, amma yenə də bir türlü sakitləşdirdim. Sandalya metodu odur ki, hər gün körpədən yavaş-yavaş uzaqlaşırıq. İkinci gün yenə də, üçüncü gün yenə də eyni şeylər. Və artıq üçüncü gündən sonra görürdüm ki, körpə o qədər də qarşı çıxmır. Artıq, belə deyə, bu halla qəbullanır. Ona görə yerinə qoyduqdan sonra Və 3 günün sonunda mən stolu təmiz götürdüm. Çünki gördüm ki, körpə özü də yata bilir. Onun yerinə qoyduqdan sonra yanında durdum, sadəcə pış-pışladım, əzizlədim və 3 dəqiqə, 4 dəqiqə arası artıq yuxuya getmiş oldu. Yuxu təliminə başlamamışdan əvvəl bilmək lazımdır ki, körpə özü sizə işarə verməlidir ki, mən artıq dəstəksiz yuxuda yata bilərəm, özüm yata bilərəm. Yenə də qarşı çıxacaq, bunu nəzərdən çıxartmayacaq. Sadəcə artıq qarşı durması biraz az olacaq. 5-ci gündən sonra artıq özü yatmağa çalışırdı. Yəni artıq bir qarşı durma olmurdu. Sadəcə mən pış-pışlayırdım, əzizləyirdim, yatırdı. Daha sonra belə bir vəziyyət yarandı ki, o artıq pış-pışra da oyanmaq başladı. Yəni gecələr artıq dəstək etmişdi mən bu pış-pışımı. Ona görə mən təmiz körpədən uzaqlaşdım, öz yerimə keçdim. Yəni onun məni görməyəcəyi bir yerə. Başladım oradan. Məsələn, layla oxuya bilərsiniz, onu sakitləşdirici hər hansısa bir musiq qoya bilərsiniz. Mən başladım onu qoymağa, o artıq yavaş-yavaş yatmağa öyrəşdi. İlk günlər bunu nəzərdə tutun ki, uşaq gündüz yuxusuna özü keçsə belə, yenidən yuxu müddəti 20 dəqiqə ola bilər, 30 dəqiqə ola bilər. Yəni, bundan qorxmayın, bu çünki körpənin artıq adaptasiya dövrüdür. Yəni, artıq körpə buna uyğunlaşır, sadəcə 30-40 dəqiqədə durmağı və ya gecələr yenidən oyanmağı normaldır. Bu hal körpə öyrəşdikdən sonra daha da azalacaq. Məsələn, əvvəl bizdə oyanma dəhşət çox olurdu gecələr. Dururdu, ağlayırdı, bəzən ayılırdı təmiz yuxudan, heç yatmaq istəmirdi, oynamaq istəyirdi. Amma hal-hazırda ki, biz 9 ayımızı dünən tam etmişik. Artıq bizdə vəziyyət necədir? Saat 8 tamam oyanır yuxudan. Daha sonra 3 saatdan sonra və 2 saat yarımdan sonra ilk gündüz yuxusuna gedir. O da təqribi saat 11-ə qalmış falan edir. Onda gündüz yuxusuna gedir, saat 12-yə kimi yatır. Daha sonra durur, bir də saat 3-də yatır. Biz artıq 2 yuxudayıq. 3-dən sonra, məsələn, 1 saat, 1 saat yarım yatdıqdan sonra artıq yatmır və axşam saat 8-də artıq gecə yuxusuna gedir. 8-dən sonra 2-yə kimi heç bir oyanma olmur. Saat 2-də mən onun simesini düzəldib gətirib verirəm və səhər saat 8-ə kimi yatır və kəsintisiz olaraq bu dəstəksiz yuxunun gətirdiyi bir artılardı. Əvvəl amma bu dəstək üçün çox oyanırdı. Sırf qucaqda yatmaq üçün çox oyanırdı. Sadəcə indi biz diş çıxarma dönəmindəyik deyə körpəni buna məcbur eləyə bilmirəm. Çünki çox çətin bir dönəmdən keçir və siz də çalışan körpənin bu diş dönəmində ən belə deyək dişinin çıxmağa hazırlaşdığı bir dövrdə yuxu təliminə başlamayasınız. Və videomuzun sonuna gəldik. Ümid varam ki, bəyənərsiniz. Çalışdığım qədər körpəmə yuxu təlimi necə verdim, yuxu təlimində nələrə diqqət elədim, onu sizə çatdırmağa çalışdım. Əgər körpənizə uyğun yuxu rejimi cədvəli istəyirsinizsə, Instagramda mənə yazıb əldə eləyə bilərsiniz. Bu videomda hər hansısa bir anaya kömək ola bildimsə, nə xoş mənə. Gələn videolarda görüşmək üzərə. Özünüzə yaxşı baxın, sağ olun.